Hazırda bütün diqqətlər Türkiyə-Yunanıstan münaqişəsinə yönəlib. Belə ki, CNN bildirir ki, Yunanıstan ordusu kəşfiyyat missiyası həyata keçirən Türk təyyarəsinə S-300 raketi ilə atəş açıb. Növbətçi Türk təyyarələri Yunanıstan tərəfindən Krit adasında yerləşdirilmiş Rusiyanın S-300 hava hücumundan müdafiə sisteminin hücuma məruz qalıblar. Bu barədə Türkiyə Müdafiə Nazirliyi də açıqlama yayıb. Türkiyə Milli Müdafiə Nazirliyi bildirir ki, avqustda Hərbi Hava Qüvvələri Komandanlığına aid F-16'ların Egey və Şərqi Aralıq dənizində beynəlxalq hava məkanında missiya uçuşları zamanı ittifaq ruhuna uyğun gəlməyən böyük insident baş verib. Krit adasında yerləşdirilmiş Yunanıstana məxsus Rusiya istehsalı olan S-300 hava hücumundan müdafiə sistemləri vəzifələrini yerinə yetirən Türk təyyarələrinə kilitlənib. S-300 sisteminin hədəf izləmə və raket yönləndirmə radarı Kronos adasının 10 min fut qərbində kəşfiyyat missiyasında olan F-16'ya yönəlib. Təcavüz bir müddət davam edərkən baş verən hadisə Yunanıstanın sözü gedən batareyalardan aktiv şəkildə istifadə etdiyini də ortaya qoyub. Bu düşməncə hərəkətə baxmayaraq, təyyarələr planladıqları tapşırıqları yerinə yetirib və təhlükəsiz şəkildə bazalarına qayıdıblar. Türkiyənin təhlükəsizlik mənbələri sistemlərin Türk təyyarələrinin kilidlənməsi ilə bağlı insidentlərin NATO-nun müdaxilə qaydaları sisteminə görə düşmən hərəkətlər kimi ifadə edildiyini bildirib. Hazırda gərginlik yüksəlməkdə davam edir. Bu barədə daha ətraflı məlumat veriləcəyi gözlənilir.